Son günlər ölkədə baş verən hadisələri ekspert Arzu Nağıyev ilə müzakirə edirik. Arzu müəllim, Azərbaycan təhlükəsizliyi baxımından respublikadakı hazırki vəziyyəti necə qiymətləndirirsiniz? Bilirsiniz, hər bir ölkənin təhlükəsinə bir neçə təhdid ola bilər. Ümumiyyətlə, dünya praktikasında hər bir dövlətin təhlükəsinə təhdid olan bir neçə məqamlar var. Bu, məsələn, iqtisadi cəhətdən təhdid ola bilər, siyasi cəhətdən təhdid ola bilər. Məsələn, hərbi cəhətdən, eyni zamanda təbii fəlakətlə bağlı təhdidlər. Yəni, bu təhdidlər, bilirsiniz ki, məsələn, 11 sentyabr hadisələri baş verməyənə qədər Amerika Birləşmiş Ştatlarında dini təhdidi, radikal təhdidi qəbul etmirdilər. Artıq ondan sonra bu təhdidi də bunlar siyahıya daxil etdilər. Eyni zamanda təhlükəsizliyə təhdid bir neçə məqamlarda, əgər 3, 4, 5 bunu keçəndən sonra artıq ölkədə xaos, əməliyyat şəraitinə tam şəkildə nəzarət etməmək, belə məsələlər baş verir. Bugün şükürlər olsun ki, Azərbaycanda məhz belə möhkəm baş verən hadisələrə baxmayaraq ki, bir neçə istiqamətdən həm təbii fəlakətlə bağlı, eyni zamanda məsələn, texniki məsələlərlə bağlı bir sıra problemlər baş verdi. Ancaq qlobal şəkildə təhlükəsizliyə elə bir təhdid yoxdur. Bu da ondan ibarətdir ki, həm Azərbaycan vətəndaşı bunu düzgün başa düşür, eyni zamanda baxmayaraq ki, Azərbaycan müharibə şəraitində yaşayır və bundan böyük demək olmaz, terror təhdidi və digəri yoxdur. Məhz bu istiqamətdə hüquq mühafizə orqanlarının, xüsusi xidmət orqanlarının, Fövqəladə Hallar Nazirliyinin və digərlərinin demək olar ki, əməliyyat şəraitinə nəzarət etməsidir. Yəni, belə olmasaydı, böyük qlobal forumların keçirilməsi, məsələn, NATO ilə Rusiyanın generallarının Azərbaycanda görüşməsi, bunlar ilk növbədə təhlükəsizliyə təhdidin qarşısının alınması ilə bağlıdır. Bundan başqa, bilirsiniz ki, böyük mega layihələri həyata keçirmək üçün birinci şərt təhlükəsizliyə təhdidin qarşısının alınmasıdır. Və maraqlısı da budur ki, bugün Azərbaycanın özü də paralel olaraq, məsələn, Avropanın enerji təhlükəsini, təhdidin qarşısını almasında rol oynayan bir dövlətdir. Yəni, bu baxımdan düşünürəm ki, Azərbaycanın təhlükəsizliyinə təhdid qlobal şəkildə deyil, müəyyən lokal məsələlər var. Məsələn, Dağlıq Qarabağ münaqişəsinin həllinin uzadılması, sərhəd bölgələrində müəyyən atışmaların olması, bundan başqa bu proseslərin baş verdiyi yerlər, məsələn, Suriyadır, Şimali Qafqazdır, digər məsələlər bu Azərbaycana yaxın olması təbii ki, müəyyən qədər problemlər yaradır. Son zamanlar bir-birinin ardınca bir sıra maraqlı proseslər baş verir. Sanki hansısa görünməyən əl bu hadisələri törədir. Bir-birinin ardınca tutalım, rayonlarda pambıqçıların zəhərlənməsi, yanğınların baş verməsi, Mingəçevir İslik Elektrik Stansiyasında baş verən. Yəni, bunların hamısının sayını uzatmaq olar, amma məncə elə kifayətdir demək ki, bunlar təsadüfdür, yoxsa nədir? Düşünürəm ki, bilirsiniz, təbiətin təbii proseslər də gedir, bu heç, bu öz yerində. Lakin bunun hamısının başında səhlənkarlıq durur. Əsasən, burada səhlənkarlıq. Yəni, səhlənkarlıq olan yerdə də təbii ki, müxtəlif marağında olan və bu ölkəyə düşmən kəsilmiş istər içərdə olsun, istər kənarda bu proseslərdən müəyyən qədər istifadə edə bilərlər. Lakin bir mənalı şəkildə bu bir mərkəzdən idarə edilir demək bu düzgün olmazdı. Ona görə də istər pambıqçılar məsələsində gördünüz ki, istintak gedir, orada da cinayət işi qaldırıldı və bir daha gəlib səhlənkarlığın üzərində. Necə ola bilər ki, istəyir vaxtı belə böyük bir pambıqçılıq təsərrüfatı olan Azərbaycanda belə zəhərlənmələr olmadı. Özü də yadınızdadırsa, bunlar hamısı təyyarələrlə, digər istiqamətdə bunlar aparlardı. Lakin bugün çox təəssüf ki, həmin proseslər demək olmasına baxmayaraq, eyni zamanda alınan, istifadə olunan kübrələrin mi, digər məsələlər, digər orada dərmanların da keyfiyyətsiz olması. Mən düşünürəm ki, o kənd təsərrüfatı ilə bağlı məsələlərdə əsasən səhlənkarlıq durdu. Bu da müəyyən qədər proseslərə təsir edən amillər oldu. Təbii ki, bugün Azərbaycan aqrar bir dövlətdir. Qeyri-neft sektorunda ən mühüm məsələ kənd təsərrüfatı məsələsi olduğuna görə bu istiqamətdə müvafiq addımlar atılmalıdır. Mingəçevir məsələsinə gələndə bu həm geniş müzakirə olundu cənab prezident səviyyəsində. Yəni, göründü ki, burada da öz işinə qarşı
qeyri-peşəkarlıq, eyni zamanda müəyyən hissələrin sıradan çıxması, köhnəlməsi, bu proseslərin yenilməsi çox vacibdir. Yəni, burada sual doğulan anlar çoxdur. Bu suallara da aydınlıq gətiriləcəkdir. Lakin bir daha qeyd etmək istəyirəm ki, Azərbaycan vətəndaşı olaraq hər bir Azərbaycan vətəndaşı bu proseslərdə çox mərtliklə dözümlük göstərdi. Yəni, bu proseslər öz əndazəsini aşmadı. Böyük bir qlobal ixtişaslara gətirib çıxarmadı. Azərbaycan xalqı başa düşür ki, son müstəqillik illərində istər müharibə aparılsın, istər digər amillər bugün doğrudan da Azərbaycan dünyanın geosiyasi xəritəsini dəyişə bilən bir dövlətdir. Bu da asan başa gəlmir. Yəni, Azərbaycanın apardığı müstəqil siyasəti bəyənməyənlər həddən artıq çoxdur. Bu proseslərə təsir edən amillərdən biri budur. Ermənistanda və Gürcüstanda məlum hadisələr baş verəndən sonra sanki müxtəlif güclər diqqəti Azərbaycanda cəmləşdirmək istəyirlər. Buna münasibətiniz necədir? Bilirsiniz, Azərbaycana ümumiyyətlə diqqət daim cəmləşəcək. Ən əsas məsələ ondan ibarətdir ki, heç bir siyasi və hərbi bloka qoşulmayan Azərbaycan var. Azərbaycan öz müstəqil siyasətini yeridir. Məlum məsələdir ki, Ermənistan, əgər belə demək olarsa, Rusiyaya güvənməklə, hərbi bazaların hesabına, digər proseslərin, istər iqtisadiyyatının 90%-nin Rusiyanın insarında olmasından istifadə edərək bu istiqamətdə inkişaf edir. Bugün məlum məsələdir ki, hətta Brüsseldə son görüşlər də göstərdi ki, Gürcüstan, baxmayaraq ki, ərazi bütövlüyündə böyük problemlər var, bir namizəd kimi NATO-ya üzv qəbul olunur. Yəni, namizəd kimi. Sonradan artıq bunun qəbul olunub-olunmaması sual işarəsindədir. Abxaziya məsələsi, Cənubi Asetiya məsələsi, bu problemlər var. Azərbaycanda şükürlər olsun ki, belə qlobal problem yoxdur. Ən böyük problem prioritet olaraq Dağlıq Qarabağ münaqişəsinin həll edilməməsidir. Bu da düşünürəm ki, ikili standartlardan əmələ gələn məsələlərdir. Yəni, ATƏT-in Minsk qrupu həmsədrləri son 25 ildə ancaq deklarativ bəyanatlarla yadda qalıb. Baxmayaraq ki, müəyyən addımlar atmağa çalışırlar. Yəni, bir də ki, ətrafdakı aktorlar, oyunçular doğrudan da bu münaqişənin həllini istəyir ya istəmir. Bu suala konkret cavab verən yoxdur. Yəni, bu doğrudan da ikili qarşılıqlı münasibətlər olanda hər bir dövlət Azərbaycanın ərazi bütövlüyünü tanıyır və Azərbaycanın inkişafına sevinir, lakin ümumi yığıncaqlar olanda tam əksinə olaraq qərarlar qəbul etməyə çalışılır. Düzdür, Azərbaycan məxsus olaraq qeyd etmək istəyirəm ki, son vaxtlar Azərbaycan prezidenti istər xarici siyasətdə, daxili siyasətdə çox mühüm addımlar atır, çox mühüm qərarlar qəbul edir. Bunun icra, əsas icra mexanizmidir. İcra mexanizmini yerinə yetirmək üçün mühüm kadr potensialı orada da müəyyən islahatlar var. Məhz buna görə də Ermənistan, Gürcüstan hər hansı bir aktor burada bir problem yaranan kimi bu problemi qloballaşdırmağa, böyütməyə çalışırlar. Çünki, yenə də qeyd edirəm, biz kiçik bir müsəlman inanclı dövlət olaraq tolerantlığı da qoruya bilirik, multikultural dəyərləri də eyni zamanda müstəqil siyasətimizi yürütməyə çalışırıq. Tez-tez Azərbaycan vətəndaşlarının Azərbaycan dövləti ətrafında sıx birləşməlidir çağırıqları olur. İstəyirəm, bunu bir açıqlayasınız. Bu nə deməkdir? Azərbaycan vətəndaşları nə eləməlidir? Azərbaycan vətəndaşları, bildiyiniz kimi, bütün dünyaya bugün səpələnmiş bir vəziyyətdədir. Məlum məsələdir ki, həm oxumağa gedənlər, eyni zamanda işləyənlər, hansısa dövlətlərdə miqrant kimi yaşayanlar, bütün bu proseslərdə düşünürəm ki, bir nöqtədən idarə olunma, koordinasiya olunma mühüm məsələdir. Bu, həm bir misal çəkmək istəyirəm. Məsələn, Qazaxıstanda təhsillə bağlı müəyyən proqram var idi. Bu, başaran proqram deyirlər. 70-72 min hədəf idi. Bizdə də bu var. Yəni, bugün artıq o təhsil alan həmin o məzunlar qayıdıb həm Qazaxıstan, həm Azərbaycanda iş yerləri ilə təmin olmağa başlayıblar. Yəni, bu böyük prosesdir ki, bizim oradakı uşaqların qayıtması, oradakı məzunların qayıtması mühüm əhəmiyyət kəsb edir. Eyni zamanda oralarda qalıb işləyənlər, o dövlətlərdə... Bəziləri qayıtmaq istəmirlər. Bilirsiniz, qayıtmaq istəməməyində səbəbi var. Burada elə bir şərait yaranmalıdır ki, o qayıdıb, o öz biliyini, savadını bu ölkənin çiçəklənməsi üçün, gələcəyi üçün verməlidir. Hətta qayıtmasa belə, həmin o ərazilərdə də istər bizim səfirliklər, diplomatik nümayəndələr elə bir şərait yaratmalıdırlar ki, onlar
bu prosesdə iştirak edə bilsinlər. Məsələn, SSRİ vaxtı buradan inaqarodni prium deyirdilər, gedib qəbul olanlar Rusiyada, digər dövlətlərdə mənə də nəsib olub o xarici dövlətdə oxumaq. Yəni, orada dövlət başçısı dəfələrlə görüşlər keçirdir. Rəhmətli Heydər Əliyev neçə dəfə görüşlər keçirib, müəyyən istiqamətlər verib, müxtəlif səfirliklərdə görüşlər. Bu istiqamət həm gənclər proqramında, məsələn, Rusiyada bu artıq relsə qoyulub. Yəni, Amor var, çox hörmətli Leyla Əliyevanın proqramıyla bağlı orada problem, məsələlər həll olunur. Yəni, bütün istiqamətlərdə, yəni, əgər biz düşünürüksə ki, müharibə tək səngərlərdə gedir, xeyir, həm diplomatik səviyyədə, diaspora səviyyəsində bütün bunlar birləşməlidir. Fikir verin, Səvinə xanım, dünyada gedən müharibələr və mübarizələr bayrağın və gerbin üzərində qurulur. Yəni, bugün bayrağın və gerbin varsa, dövlətin və dövlətçiliyin varsa, bütün məsələləri səfərbər edib onun ətrafında birləşdirmək lazımdır. Yəni, istər Fələstin olsun, istər digər dövlətlər olsun, bunlar o gerb və bayrağı ən mühüm əhəmiyyət kəsb edən bir amil kimi qoyurlar. Buna görə də bəli, dövlət və dövlətçilik ətrafında Azərbaycan vətəndaşı həm Azərbaycanda, həm xaricdə birləşməlidir. Bir də ki, bilirsiniz, bir çox hörmətli professorlardan birinin bir misalı var, kamillik əmsalı. Hər bir insan öz kamillik əmsalını dərk etməlidir. Şəxsi mənafi ilə ictimai maraqları üst-üstə qoyub bir tarazlaşma, balans yaratmalıdır. Bu olanda artıq Azərbaycan vətəndaşı da öz sözünü deməyə qadirdir. Aydın da çox sağ olun, ətraflı məlumat verdiyiniz üçün. Azərbaycanda son günlər baş verən hadisələr ətrafında ekspert Arzu Nağıyevlə müzakirə edirdik.